Salam əziz tələbələr. Mən ingilis dili müəllimi Eldar Qardaşov. Master nömrə 1 tədris mərkəzində 7 Noyabr tarixində keçirilmiş mövzusu sınaq imtahanının 1-in ingilis dilindən imtahanı olan izahələ sizlə tanış eləyəcəm. Gəlin elə isə vaxt itirmədən başlayaq sualların izahına. Bilirik ki, ilk 5 sual dinləmə mətni ilə bağlı suallardır. Gəlin dinləmə mətninə yenidən qulaq asaq və verilən suallara düzgün şəkildə cavab verək.

there's a long piano playing tradition in my family, and from a very early age, I was keen to start playing. In earlier generations, fathers and mothers had taught daughters and sons, but both of mine were working full time. So from the beginning, they had me taught at home by a tutor. That would have been shortly before my first year at primary school, where I also had lessons. And when did you actually start giving lessons? In my late teens, by which time I was giving solo performances. Some professional musicians give private classes to make enough to live on, or perhaps to find out whether they would make good teachers. But for me, it was never a conscious decision to become a teacher. I'd always enjoyed working with younger students, doing what I could to help them develop as musicians. And without realising it, I was becoming a teacher. And ever since then, that, together with performing, is what I've done. Do school music lessons normally include singing these days? In the majority of cases, they still do. And it's generally popular among pupils. But a lot of them are afraid of doing so in public because of what other people may say or think that's a great pity i think and if a child wants to sing i feel strongly that they should always be encouraged to do so Dinləmə mətnə yenidən qulaq asın uşaqlar gəlin baxaq bizdən suallarda nə istəyir Bir nömrəli sualda deyir ki Leon is starting learning the piano Leon piano öyrənməyə başlayır Baxırıq nə Speaker A: Uşaqlar, ora verilən e, Leonaya verilən sual verən şəxsdir. Speaker B də Leonanın özüdür. Burada baxırıq nə? Leonə deyir ki, In earlier generations fathers and mothers had taught daughters and sons. Deyir, erkən dövrlərdə ataları və analar öz qızlarına və oğullarına öyrətirdilər. Pianonu öyrətirdilər. Bu da deyir ki, əvvəlcədən deyir ki, məsələn, there is a long piano playing tradition in my family. Mənim ailəmdə uzun müddət piano çalmaq ənənəsi olmuşdur. Və sonra deyir ki, erkən dövrlərdə ə, bilirik ki, analar, atalar öz uşaqlarına bunu öyrədirdilər. But both of mine were working full time. Amma deyil, mənim valideynlərin hər ikisi full time işləyirdi. So from the beginning, buna görə də başlanğıcdan they had me taught at home by a tutor. Tutor uşaqlar ə, özəl dərs verən müəllimədir, yəni Ə, tək bir nəfərə dərs keçən müəllimə deyillər. Yəni şəxsi müəllim. Leonida pianonu bu şəxsi müəllim öyrətdi. Yəni onlar ə, şəxsi müəllim tutublar Leoniya. Leonida bu vasitəylə nə edibdi? Pianonu öyrənməyə başladı. Yəni cavab nədir burada? C variantı with a private teacher, özəl müəllimlə. İkinci sualda. Leonie started giving music lessons. Leoni deyir musiqi dərsləri verməyə başlayır. Niyə? Baxırıq nəyə? Leon uşaqlar Məhəmməd deyir ki, burada deyir baxın, but for me it was never a conscious decision to become a teacher. Müəllim olmaq mənim üçün heç vaxt şuurlu bir qərar değildi. I would always enjoyed working with the younger students, doing what I could to help them develop as musicians and without realizing it. Mən deyir həmişə deyir, gənc tələbələrlə işləməkdən zövq alırdım və eyni şəkildə deyir onlara deyir doing what i could to help əlimdən gələn köməyi etməkdən, onların inkişafı üçün əlindən gələn köməyi etməkdən bu bir musiqiçi kimi zövq alırdım və bunu dərk etmədən edirdim. Yəni əsas ə, məqsəd nə idi? Əsas məqsəd başqalarının nəyisə öyrənməsində, ə, öyrənməsində bu adam zövq alırdı. Ya bunu pul üçün eləmirdi, ya bunu başqa bir ə, məqsəd üçün eləmirdi. Əsas məqsəd odur ki, yəni bunun ə, belə deyək ki Müəllim olmaq e, fikri olmayıbdı. Sadəcə bu tələbələrlə işləyə, işlə bunlardan zövq alırdı və bu işi zövq şəklində edirdi. Buna görə ikinci sualın cavabı nədir? İkinci sualın cavabı: For the pleasure of seeing others learn. Başqalarının öyrənməsini görməkdən zövq alırdı. Dərs verəndə, yəni dərs verirdi. 3-də When did Leo start giving lessons? Nə vaxtdir Leo dərs verməyə başlayır? Bir də nəzər baxın, məsələn speaker A-da sual verir ki, And when did you actually start giving lessons? Ne vaxt dərs vermeye başlayın? Bu da ki, in my late teens. Yeni etmə yaşlarımın sonunda. Yeni etmə dövrümün sonunda. Bu neyi yeni etmə dərs vermeye başladı? Yəni, in her late teens. Burada her Leona nəvəz edibdi. Leona deyir ki, yeni etmə yaşlarımın sonunda ne yeni dərs vermeye başlayıbdı. Ders geçmeye başlayıp. Dördüncü sualı deyir ki, Leona the problem with singing in school is that. Leonan deyir məktəbdə mahnı oxumaqla bağlı fikirləşdiyi problem odur ki, baxın, səsləndirmənin sonunda speaker bundan soruşur ki, Do school music lessons normally include singing these days? Bu günlərdə musiqi dərsləri əsasən mahnı oxumağa həsrət eləyir. Leonla cavabında deyir ki, in the majority of the of cases they still do. Yəni ə, əksər siniflərdə onlar bunu edirlər and it's general popular among people bu şagitlər arasında məşhurdur. But a lot of them are afraid of doing so in public because of what other people may say or think. Amadır onların əksəriyyətini, tələbələrin çoxu e, qorxurlar ki, bunu deyir, yəni məhnoxumağı ictimaiyyətə etməkdən qorxurlar ki, bitdən cəmiat nə deyə bilər, bitdən cəmiat nə fikirləşər. Yəni onlarda bir içində utancaqlıq var, sıxıntı var. Leonan da fikirləşmiş olduğu problem budur. Yəni əsas problem budur. Yəni problemdə deyir ki, men students are too embarrassed to sing. Mahnı oxumaqla bağlı çox utancaqdırlar, yəni sıxılırlar. Budur problem. 5-də what profession does Leo also have? Hansı ixtisası sahibdir? A pianist. Yəni bunun ailəsi də məsələn birinci cümlədə bizdə nə deyirdi? Deyirdi ki, there is a long piano playing tradition in my family. Mənim ailəmdə uzun müddət piano çalmaq adəti var. Və o da bu ənə davam elətdirərək bir pianist kimi fəaliyyət göstərirdi. Uşaqlar bu listening-dən bağlı sualların cavabı idi. Ümid edirəm ki e, faydalı oldu. Keçirək indi dinləmə mətni ilə bağlı, e, daha doğrusu üzr istəyirəm, açıq suallara, açıq və qapalı suallarla bağlı e, testləri izah eləyək. 6 nömrəli test tapşırığında baxın bizə verilən dialoqu tamamlamaq tələb olunur. Diaqod dedik ki, ya digər dedik ki, do you know a gift teacher? Sən bir rəqib müəllim tanıyırsan? Vəuşdur dedik ki, I cannot picture him. Mən onu təsəvvür eləyə bilmirəm. Ya digər dedik ki, he is quite ugly and he has got short straight hair. Short straight hair. O olduqca əybədlidir və onun qısa və düz saçları var. Uşaqlar verilən nöqtələrin yeni biz hansısa bir sual qoymalıyıq. Həmin bu nöqtələrin yeni elə bir sual qoyulub ki, həmin sualın cavabında cavabında söhbət xarici görünüşdən gedir. Yəni biz nöqtədən yenə elə bir sual qoymalıyıq ki, həmin sual cavabı xarici görünüşlə bağlı olsun. Xarici görünüşü əhatə edən sual da look like idi. Yadda saxlayaq. Look like xarici görünüşü əhatə edir. Yəni siz look like-dan bağlı suallarda cavab olaraq, cavab olaraq xarici görünüş çəkməsi və yaxud da əksinə cavabı verib sual soruşanda cavabda söhbət xarici görünüşdən gedirsə ki burada gedir. Dedi ki o olduqca yeybəcərdir və qısa düz saçları var. Söhbət xarici görünüşdən gedir. Biz orada look like-ı seçməliyik. Yazıram bura, baxın, look like. Look like görünüşə oxşamaq. Look like nədir? Bura yazıram ki görünüş. Digər variantlara da baxsaq, məsələn, bura yazıram ki take after uşaqlar take after həm görünüşcə həm də xasiyyətə oxşamaq. Əgər sizə take after ilə bağlı sual verilsə, siz orada də orada görünüşdə seçə bilərsiniz. Eyni şəkildə xasiyyət də seçə bilərsiniz. Məsələn deyək ki, Voltasit take after, onun xasiyyəti necədir? He he is uh, quite friendly. O olduqca dostcanlıdır. Take after yazıram ki, həm xasiyyət, birinci xasiyyət, sonra görünüş. Xasiyyət, görünüş. Take after dan uşaqlar həm xasiyyət, həm də görünüşlə bağlıdır. Digər variantlara baxsaq. What does he like? O nəyi xoşluyur? Uşaqlar, əgər gördüz ki, köməkçi fel üstəgə like var, does üstəgə like, does üstəgə like, did üstəgə like varsa, bu adi bizim bildiyimiz xoşlamaq felidir. What does he like? O nəyə xoşdur? Xoş o nəyə xoşdur deyəndə mən təbii ki, cavabında o əyibecədir deyə bilmərəm. A variantı getdi. C variantı How is she? O necədir? Yəni keyfiyyət necədir? How are you kimi bir ifadədir. How are you? Necəsən. Amma burada söhbət nədən gedir? Söhbət görünüşdən gedir. Axı görünüşdə mən sən necəsən deyə bilmərəm. C variantda getdi. D variantında where is he from? O haradandır. O haradandır deyəndə o olduqca əybəcərdir. Təbii ki belə bir cavab verə bilmərəm. E variantı what is he? O nəçidir? What is he? Uşaqlıq bunun ixtisasına verilən sualdır. Məsələn deyirəm ki, what is he? O nəçidir? He is a scientist alimidir. He is an engineer, o mühəndisdir. What is he deyə bilərsiz ixtisası sual verəndə. What is his profession da deyə bilərsiz. What is his profession? Və ya həm də what does he do da deyə bilərsiz. O nəçidir? What does he do? Nə ilə məşğuldur? Yəni bu tipli suallar var. Biz də söhbət xarici görünüşdən getdiyi üçün look like look like-ı gətirib keçirəm o da olur B variantı. Mhm. 7 nömrəli sualda düzgün inkar cümlələri seçməyimizi istəyir. Əbəttə uşaqlar, baxın. Biz kompleks object mövzusuna keçmişdik. Yadınıza gəlirsə, mürəkkəb tamamlıq. Feil + tamamlıq + feil. Feil tamamlıq feil. Yadda saxlayaq ki, Mürəkkəb tamamlıqda həmişə birinci kəlem fel, şəxsli feldir. İkinci kəlem fel, yəni tamamlıqdan sonra gələn və feil, şəxsiz feldir. Biz şəxsi sifelin inkarını, şəxsi sifel, yəni ikinci gələn felin inkarını ancaq və ancaq notla düzəldə bilərik. İkinci felin qabına don't yaza bilməzsiniz. İkinci felin qabağına doesn't, -dı, didn't, won't, shan't de və ya hətta başqa bir köməkçi fel yaza bilməzsiniz. İkinci felin qabına ancaq siz not yaza bilərsiniz əgər həmin ikinci felin cümlənin inkarını düzəldirsizsə. Məsələn, baxın ikinci variantda let felildi, zem tamamlıqdı, disev felildi, düzdürmü? Bu birinci fel let həmişə əsas feldir, yəni şəxsli feldir. Disev tamamlıqdan sonra gələn fel şəxsiz feldir. Siz həmişə şəxsiz felin inkarını ilə düzəltməlisiniz. Notla, amma burada gətirib don't yaz baxı. Gətir şəkildə şəxsiz felin, yəni tamamlıqdan sonra gələn felin inkarıdır. Mən notla düzəldə bilmərəm dördtan düzəldə bilmərəm daha doğrusu. İkinci variant getdi. Daha sonra baxıram üçüncü varianta. Üçüncü variantda uşaqlar askt feildi. He is friends. Tamamlıqdı. To use feil, feil tamamlıq feil. Yenə tamamlıqdan sonra gələn feil necə feildir? Şəxsi z feil. Şəxsi z feilinin inkarını yenə düzəltməliyəm. Notla düzəltməliyəm. Amma burada gətirib yenə didn't yazıbdı. Gətir şəklində siz gördüz ki, ikinci feilin qabağında kimdi felinin ya yani şahssiz felin qabağında notdan başqa bir inkar düzəldən vasitə var. O variant silinmir. Yəni don'tdu, doesn'tdu, didn'tdu, won'tdu, couldn'tdu bular nədirə tutur. 2 ilə 3 getdi, cavab olur 1.4. Baxıram 1-ci və 4-cü variantlara. Bunu silirəm. Deməli 2-nə 3-cü variant səhv oldu, cavab olur 1.4. Bir, 1-ci variantda uşaqlar, baxın, try bir feildi, to disturb da ikinci feildi. Həmişə yenə deyirəm, iki feil ard-arda gələndə də birinci feil həmişə əsas feildi, şəxsi feildi, ikinci feil şahssiz feildi. İki feil ard-arda gələndə müttəxəq qal qarısında olmamalıdır, to olmalıdır. Məsələn, I want to know, mən bilmək istəyirəm. I want to see, mən görmək istəyirəm. Məsələn burada da, try not to disturb anyone while they are working çalış deyir işləyəndə heç kimi narahat eləmə. Na heç kimi narahat eləməməyə çalış. Try birinci feldir, to disturb ikinci feldir. İkinci felin inkarında mən gətirib notdan düzəltdim. Çünki şahssiz feldir. Bir OK idi. 4 də yenə eyni şəkildə uşaqlar baxın ordered feldir. az tamamlıqdır, to make feldir. Fel tamamlıq feldə də ikinci fel ilə düzəlirdi notla. Notu not gətirib yazdım. Cavab oldu 1.4 C variantı. Bir də burada uşaqların çoxu ändə görə çaşıbdı. Məsələn, inkar cümlədə ändi ya ora ya da nora çeviririkdə həmişə yadda saxlayın ki, əgər siz cümlənin inkarını ikinci fel ilə düzəldirsinizsə, yəni not artırırsız şəxsi felin qabağına, orada änd olduğu kimi qalmalıdır. Məsələn, baxın o cümlənin mən bu 4-cü cümlənin inkarını iki cür düzəldə bilərəm. 1 əsas fel ilə düzəldirəm, ordered-lan. Bir də ki ə, belə deyək ki köməkçi felindən, yəni daha doğrusu, şəxsi fellə düzəldirəm. İndi bir-bir variantları yazıram. Baxın, yazıram ki, məsələn, he didn't order us to make any noise. Boysa deyəcəm qısaça yerləşməsi üçün or o-nu gətirib yazın. Əndi orda nəvəz elədim. Nəyə görə? Uşaqlar, yadda saxlayın ki, əgər mübtədadan sonra gələn fel ilə, yəni cümlənin əsas felindən inkarı düzəldirsinizsə, endi dəyişdirirsiniz, ya ora çevirirsiniz, ya da nora çevirirsiniz. Yox, tamamlıqdan sonra gələn fel ilə düzəldirsinizsə inkarı. Birincisi, notdan düzəltməlisiz. İkincisidəki end olduğu yerində qalmalıdır. Necə ki 4-də olduğu kimi. Baxın, ikinci fel ilə düzəldibdi inkarı. Düzdürmü? To make-nə qabana not artdırıb və end olduğu kimi saxlayıbdi. Amma bir də məsələn 4-cü cümləni belə versəydi, "He didn't order us to make noise or wait outside." Belə də versə düzüyüldü təbii ki. Amma ikinci felin düzəltdiyi üçün, yəni "making" qabağında inkarlığı atıb düzəltdiyi üçün "end" olduğu kimi qalmalıdır. Deməli cavab oldu 1.4, o da olur C variantı. 8 nömrəli tapşırıqda bizdən eee Verilən ifadələri şualə birləşdirməyiniz istəyir. Frequently, yəni tez-tez deməkdir. Frequently test etməkdir. Test etdiyi very often ifadəsi nəzərdə tutulur. Biz də bilirik ki very often 1-ə gedir. A variantı. Burada yazıram 1, 2, 3. 1-ə gedir. A variantı frequently. Rare nadir. Çox nadir. Məsələn very hard to find tapmaq çətin olan, ortaya çıxartmaq çətin olan. 3 C variantı. Crucial da uşaqlar vacib, yəni önəmli, həyati. Very important. 2 A olur, D variantı. 1 A, 2 D, 3 C o da olur, E variantı. Very messy çox dağınlı deməkdir. Very loose da çox geniş deməkdir. İndi 9-dan. 9-cu sualda e, nisbət əvəzik bağlaç əvəzik mövzusuna aid olan bir sualdır. Bu sualda nəyə əsas fikir verməliyik uşaqlar? Nisbəvəzlik biz bilirik ki, ismi təyin eliyirdi. İsmi təyin eliyirdi. Amma bağlayıcı əvəzlik çatışmayan cümlə üzvünü tapırdı. Yəni mən nisbəvəzi tapanda, bağlayıcı əvəzi tapanda birinci nöqtədən əvvələ fikir verməliyəm. Əgər nöqtədən əvvəlki hissədə isim varsa, isim varsa, bu nisbəvəzlikdir. Nöqtədən əvvəl dərhal gələn birinci söz isimlərsə bu nisbəvəzlikdir. İsim yoxdursa bu bağlayıcı əvəzlikdir. İndi baxın burada school məkan bildirən bir isimdir. Məkan bildirən isimlərinə uşaqlar mən which-də yaza bilərəm. Məkan bildirən isimlərinə mən where-də yaza bilərəm. Hər ikisini yaza bilərəm. Hansı olduğunu dəqiqləşdirmək üçün mən söhbətin which-dən getdiyinimi, where-dən getdiyimi, where getdiyimi dəqiqləşdirmək üçün mən nəyini əməliyəm? Nöqtədən sonra gələn cümləyə sual verməliyəm. My friend, my friend studied. Mənim dostlarım təhsil alıb. Harada? Məktəbdə. Əgər ikinci tərəf, yəni sual verdiyim tərəf Harada, haray sualə cavab verirsə where yazıram. Nə nəyi haranı sualə cavab verirsə which yazıram. Mənim dostum təhsildə harada? Harada nədir? Where'da. Where, the where gətirib yazdım A variantı. Məsələn belə olsaydı uşaqlar baxın, I saw mən gördüm. Nəyi gördüm? Haranı gördüm? O oldu which. Məsələn school I saw məktəb mən gördüm haranı? Nəyi? Onda which-i yazıram. Amə mən mən dostlar oxuyubdu harda? Mən işləyirəm harada? Və ya udu mən hər gün gedirəm haraya? Bunlar where sualdır. Mən ziyarət edirəm haranı? Mən xoşlayıram nəyi və ya udu haranı? Mən gördüm haranı? Bunlar artıq which suallardır. Yəni siz məkan bildirən isimlərdə ora dərhal where yazmağa tələsməyin. İkinci tərəfə bir sual verin. Harada? Haraya? Suala cavab versə where yazıram. Nə? Nəyi? Haranı? Suala cavab versə which yazıram. Cavab oldu, var. Ya çünki mənim dostum təhsil alır, harada? 10 nömrə uşaqlar, yenə ə, inkar cümlələri mövzusuna aid olan bir sualdır. Nə fikr verməliyəm? İnkar cümlələrinə bağlı. Birincisə baxın, bəzi bağlayıcılarım var. Bunları yazıram. Nəzənor. Sonra burdan yazıram ki, not is a or Sonra yazıram not or. Sonra yazıram no or. Ne və or. Hardly or. Hardly-ni biraz səliqəsiz yazdım, bunu bir düzəldək. Barely or uşaqlar bunlar spesifik xüsiyyəti nədir? Birincisi bu bağlayıcılar inkarlıq bağlayıcılardır. Bu bağlayıcılarda no ordan başqa yerdə qalan bağlayıcılarda əgər özlərindən sonra sayıla bilən təksin gəlirsə, sayıla bilən təksin mütləq qabağında artikl olmalıdır. Məsələn, naizən orda, naizədən sonra verilib sayıla bilən təksin no ordan sonrası verilib sayıla bilən təksin hər ikisinin qabağında artikl olur. Not orda, notdan sonra verilib sayıla bilən təqsim oradan sonra verib cəmisim. Nottan sonra sayıla bilən təqsimi yazıram. Hər iki tərəfdə varsa hər ikisinin qabağında artikl yazırsınız. Bir tərəfdə varsa bir tərəfdə, yəni sayıla bilən təqsim yoxdursa heç birinin qabağında yazmırsınız. Amma sayıla bilən təqsim varsa artikl işlətməyə şərtdir. İkinci bir nüans nədir? Bir dənə no or istisnadır ki, heç bir tərəfdə artikl istifadə olunmur. No or da necə isim istiri gəlsin. No or bağlaşsa olan yerdə artikl varsa o variant silinmədir. Digər bir variant nədir? Uşaqlar, bu bağlayıcılarda yada saxlayın ki, naizə həmişə norla istifadə olunur. Not a izdə orna istifadə olunur, yəni bağlayıcı kimi. Not orna istifadə olunur. Bəzən testlərdə gətirib çaşdıracaq. Naizə or yazacaq. Not nor yazacaq. N və nor yazacaq. Bu variantları silirsiz. No and yazacaq. Baxın necə ki A variantında olduğu kimi, no and dey bir şey yoxdur. No or olmalıdır. İnkar cümlədə andi ya ora çevrilməsi ya da nora Onun da hansının olması özündən əvvəl gələn inkarlıq bildirən sözdən asılıdır. Burda no olduğu üçün özündən sonra gətirib oru yazdım. No or bağlayıcısıdır. A variantı ona görə səhvdir. No and yox, no or olmalıdır. B variantında B variantı düzgün cavabdır. Yadda saxlayın ki, inkar cümlədə həmişə cümlənin sonunda aizə gəlir və aizədən əvvəl mütləq inkarlıq bildirən ifadə olmalıdır. Hardly, not, never, scarcely, barely bunlardan biri olmalıdır və ya da başqa bir inkarlıq bildirən söz. Aiza cümlənin sonunda gəlirsə, özündən əvvəl mütləq inkarın olması şərtidir. İnkar yoxdsa bu variant səhvdir. Məsələn 2021-də belə bir cümlə var idi. You can park your car Aiza. Cümlənin sonunda Aiza var, amma Aiza-dan əvvəl inkarı yoxdur inkar. Buna görə B variantı düzdür. Burada Aiza-nı verib də inkarı da verib. B OK idi. Yadda saxlayın ki, uşaqlar C və D variantda gəti şəkildə inkar cümlədə. Cümlənin sonunda nə to, nə də naiz istifadə olunur. Nə to, nə də naiz ənkar cümlədə cümlənin sonunda gəlir. Siz gördünüz ki, to-nu belə tək şəkildə veribdi, naizəni belə tək şəkildə veribdi. O variantı qətiyən silirsiz. Qətiyən düz deyil o variant. Qətiyən. Çünki inkar cümlədə cümlənin sonunda ancaq ayizə olur. Ayizədən də əvvəl inkar gəlir. Belə s ilə D variantı gördünüzsə ki, bu variantlar silinməlidir. S ilə D variantı da getdi. Cavab olur B. Y variantı səhv nədir uşaqlar? Burada 2 də inkar yoxdur. Burda unless bağlayıcısı var. Unless. Unless if-in inkar formasıdır. Əzı inkarə bərabərdir. Yəni if not-a bərabərdir. Unless-in tərkibində inkar var. Unless-in tərkibində inkar olduğu üçün özündən sonra gələn cümlədə inkar istifadə olunmaz. Bunu qeyd etmişdim. Unless you study hard olmalıdı. Əgər sən dərsləri çox yaxşı oxumasan, sən deyir, uğur əldə edə bilməyəcəksən, uğurlu ola bilməzsən. Baxın, unless iki dənə cümləni bir-birinə bağlayıb Unless növ bəki cümlənin özünün inkarı var. Bu heç. Bundan işim yoxdur. Unless-dən sonraki cümlənin özünün inkarı var, amma unless onsuz da ki özü özündən sonra gələn cümləni cümlənin əvvəlində də, cümlənin ortasında da gəlsə, cümlənin başında da gəlsə, özündən sonra gələn cümləni inkarə çevirir. Unless olan cümədə inkarə ehtiyac yoxdur. Özündən sonra gələn cümlə don'tu gətirib yazıb. Yəni ona görə səhvdir, cavab olur B. 11-ci sualda eee Perviz knows nothing about occurred yesterday dedi. Şu var bir də nə fikir versəz. Eee burada bir sözün söhbəti var. Qona bir də təmizləyim. Birisi mən belə bir şey yazmaq istəyirəm. Həmişə yadda saxlayın ki. Baxın. Wendy vaydı wheredı how to və ya hutda elə bular da əsas suallar. Birincisi bunu bilmək ki, bunlardan sonra mübtəda xəbər gəlir həmişə. Bular cümləni necə işləndirərləsin? Bunlardan sonra həmişə mübtəda xəbər gəlməlidir. Amma mən bir məsələ how yazsam, baxın o qürt xəbərdir, düzdürmü? O qürt cümlənin xəbəridir amma havdan sonra mübtəda xəbər gəlməli axı. B variantı getdi. Məsələn bura mən hav yazsam xəbər gəlir. Bu yaza bilmərəm. Xəbər gəlməli. Mübtəda xəbər gəlməlidir. B ilə D variantı getdi. İndi belə bir şey deyəndə sizə baxın ə, normal bir cümlə hansı cümlə özü ilə başlayır? Mübtəda ilə başlayır da, düzdürmü? Məntiqlə bilirik ki, cümldədə mübtəda xəbər olur. Əgər nöqtələr verib, nöqtələrdən sonra gələn cümlə dərhal xəbərlə başlayırsa, deməli cümlənin nəyi yoxdur? Cümlənin mübtədası yoxdur. Əgər cümlə xəbərlə başlayırsa, deməli cümlənin mübtədası yoxdur. Mübtədanın boş buraxıbsa uşaqlar, mən nöqtələrin yerinə ancaq 2 nə bağlayıcı yaza bilərəm. Ya hu yaza bilərəm ya da vot. Ya hu ya da vot. Birincisi burada söhbət bağlayıcı əvəzlikdən gedir. Hardan bilirəm? Nöqtədən əvvəl isim yoxdur. İsim yoxsa bu bağlayıcı əvəzlikdir. Bağlayıcı əvəzliyi tapanda mən həmişə nə edməliyəm? İkinci cümləyə, yəni nöqtədən sonra gələn cümləyə sual verməliyəm. Günən baş verdi. O kürt baş vermək. Nə? Nə baş verdi? What occurred? Yeni gətirib yazdım. Siz gördüz ki, bağlayıcı əvəzlikdə nöqtədən sonra gələn cümlə dərhal xəbərlə başlayırsa, ora ya siz who yazmalısınız, ya da ki what yazmalısınız. Başqa heç nə yaza bilməz sualır. Mübtədası olmayan bir cümləyə who-dan, what-dan başqa nəsə yazmaq gət sürətdə səhvdir. Zət yaza bilmirəm, which yaza bilmirəm, çünki whichdən əvvəl olmalıdı ya cansız ya da heyvan. Bağlayıcı əvəzlik kimi whichdən sonra isim gəlməlidir. Mübtədası olmayan bir yerdə təbii ki, mən zətf yaza bilmərəm. Məsələn deyim ki, I know that, mən bilirəm ki, accident occurred yesterday. Mən bilirəm dünən hadisə baş verdi. Accident cümlənin mübtədasıdır. Bu heç. Amma burada cümlənin mübtədası yoxdur axı. Occurred cümlənin xəbəridir. Bəs mübtədahanı? Mübtədasız da cümlə olmur. Bir də yadda saxlayın ki, bunlar ayrı-ayrı cümlələrdir. Məsələn, bağlayıcı həmişə iki dənə cümləni bir-birinə bağlayır. Bu ayrı bir cümlədir. Uşaqlar İndi bura bağlayıcı gəlib, bağlayıcıdan sonra da təzə bir cümlə gəlib. Normalda bağlayıcıdan sonra həmişə mübtəda xəbər gəlməlidir. Amma cümlə xəbərlə başlayırsa, deməli həmin cümlənin nəyi yoxdur? Mübtədası yoxdur. Mübtədanın sualları da biri "Kimdir?", biri də ki "Votdur". Vəsü. So. Bu ilə bağlı da qeydlərimi aparmışdım. Yəni izləyə bilərsiniz. 12-ci sualda. 12-ci sual suallar tərcümədir. Yəni choose logically correct sentence mantiqi ardıcıllığı tamamlayan yəni mantiqi düzgün variantı seçin bu ilə bağlı suallar yəni konkret tərcümə tələb edir və bizim deyil əsas məqsədimiz tələbələrin tərcümə qabiliyyətini yaxşılaşdırmaqdır əsas sözlərlə və tərcüməni artırmaqdır nə deyirəm baxın deyilir ki ragif also he had missed most of the classes şuralar alsodu zodu so bunlar ziddiyyət bağlayıcılardır Yəni bir tərəf digər tərəfə əks şəkildə olan cümlələr olmalıdır. Məsələn baxın ki, Although he had missed most of the class. Bax mənalı ki, Rəqif müəllim, Ragif teacher dərslərin çoxunu buraxdı. He could pass the exam without any problems. Dərslərin çoxunu buraxmasına baxmayaraq o imtahandan problemsiz keçdi. Normalda dərsləri buraxan bir adam imtahandan keçməməlidir. Yəni nəticəsi pis olmalıdır problemli, o problemli olmalıdı. Amma burdakı also onu göstərir ki, also düz oldu. Elə bir cümlə qoymalıyıq ki, cümlələr arasında ziddiyyət olmalıdı. Yəni əkslik olmalıdı. Ragif teacher could pass the exam without any problems. Also he had missed most of the class. Ragif müəllim deyir, dərslərin çoxunu buraxmasına baxmayaraq imtahandan problemsiz keçdi. Cavab olur B variantı. Digər variantlara baxaq. A variantında Raqib müəllim deyir, e, dərslərin çoxunu buraxmasına baxmayaraq, baxmayaraq onun imtahana bağlı bəzi problemləri var. Uyğunsuzdur C variantında. Raqib müəllim dərslərinin çoxunu buraxmasına baxmayaraq, əminidir ki, o imtahana kəsiləcək. Uyğunsuz olur D variantında. E, Raqib müəllim dərslərinin çoxunu buraxmasından baxmayaraq, o fikirləşdi ki, o çox işləməlidir. Yox. E variantında Raqib müəllim ə dərslərin çoxunu buraxmasına baxmayaraq qrupun gerisində idi. Yox, məsələn belə olsaydı ki, Ragif teacher was better than the group. Ozu hiyat missed the most of the class. Ragif mənim dərslərinin çoxunu buraxmasına baxmayaraq qruptan daha yaxşı idi. Bu daha məntiqə uyğundur. Ona görə düzgün cavab budur, şolar, B variantı. Ragif müəllim dərslərinin çoxunu buraxmasına baxmayaraq imtahandan problemsiz keçdi. 13-cü sualda 13 nömrəli test tapşırığında uşaqlar. E, ümumiyyətlə choose the correct sentence adı ilə bir mövzunu gördüsə, ilk növbədə beynimizə e, mübtəda xəbərə uzlaşmasının qaydaları yadımıza düşməlidir, belə deyək. Mübtəda xəbər uzlaşmasında da mübtəda cümlədədirsə, xəbər cümlədə mübtəda təkdirsə, xəbər təkdir. Bunun da özünün bəzi qaydaları var. Məsələn, birinci cümlədə baxsaq, uşaqlar mostun qaydası necədir? Mostdan sonra cəm isim gələndə xəbər cəmdə olur. Sahilə bilməyəsəm gəldə xəbər təkdə olur. Burdan sonra da mostdan sonra cəm simgə gəlir people. Amma xəbər təkdədir faces. 3-cü şəxsin təkində s artırıbdı. S artıb artırıb bilməremsə baxı, feildəki s təklik bildirir. Amma mənim mübtədam cəmdədir. Əksər ifsiz insanlar bu çətinliklərlə üzləşirlər. Faces yox, face olmalı idi. Bir getdi. İkidə samın qaydası necədir? Samdan sonra cəm simgə gəldə xəbər cəm olur. Sahilə bilməyəsəm gəldə xəbər tək olur. Burda Samnosoc Jamşimgə projects. Xəbər necə olmalıdı cəmdə? Hə, yazıb xəbəri cəmdə vermişəm. Some of cross cultural projects have been realized. Bəzi mədəniyyətlər arası layihə, bədəniyyətlər arası layihələrin bəziləri anlaşılıb, yəni dərk edilib. Projects jamdə have jamdə, key okaydir. Üçdə several-ın qaydasına gəldik. Several-dan sonra həmişə gəlircəyimiz məsəl uşular xəbər də olur cəmdə. Am burada severaldan sonra cəm isim gəlirdi volunteers könüllü. Xəbəri təkdə verir. Voz yox, belə olmalıdı. Severallını xəbəri həmişə həmişə cəmdə olur. Bir neçə könüllü ehtiyacı olan uşaqlara kömək üçün göndərildi. 3 Üç də səhvdir. 2 düzdür. 4 də. Uşaqlar, bəzi sifətlər var. Hansı ki, qabağına z yazanda cəmlənir. Bunlar hansılardı? Old qoca. Blind kör. Deaf kar. Lamp law ill xəstə dead ölü də sözü səf yazım üzr istəyirəm dead ölü və yaxud da young cavan və yaxud da 4-cü variantda belə unemployed işsiz uşaqlar bunlar sifətdir bunlar sifətdir bunların qabına z yazanda bunlar isimləşir və xəbər həmişə cəmdə olur Məsələn, old gocatlar old gocalar. Dif defkardır defkarlar. Blind körsə də blind körlər. Burada da unemployed işsizlər. Cəmdədir. Xəbər necə olmalı? Cəmdə. Ar yazıb xəbəri cəmdə vermişəm. Bunların xəbəri həmişə cəmdə olur. İşsizlər iş tapmaqla bağlı ümidini itirirlər. 2.4 cavabı yə var y variantı. Bir səs cavab çıxdı. 14-cü sualda 14-cü sualda bizdən antonim cütlüklər istəyir şagallar. Violence şiddət, kindness mərhəbancılıq. OK, şiddət, mərhəbancılıq. Bir düzdür. 2-də harm zərər ziyan, damage zərər ziyan. Bunlar sinonimdir. 2 getdi. Sickness xəstəlik, health sağlamlıq. Antonimdir. Rule qayda, idarə, govern idarə. Getdi. Expense xərc, fee xərc. 2-də xərc Cavab oldu 1.3 A variantı. Ee, söz ehtiyatı uşaqlar vacibdir çünki hər il qəbul imtahanı demək olar ki sözlə bağlı. 2.3 sual, yəni düşür. Yəni keçərlə də bunu biz gördük. Yaxşı, baxıram nəyə. Ee, bu quantifiers mövzusu ilə bağlı olan bir sualdır. Uşaqlar quantifiers ilə bağlı bilincisi onu deyim ki, məsələn burada ikinci tərəfə baxsaq, birinci ikinci tərəfə baxaq. Məsələn only Düzdümə? Bu only ifadəsi var. Yadda saxlayaq ki, only-dən sonra, only-dən sonra istifadə olunur ya if you, ya da only-dən sonra istifadə olunur a little. Only-dən sonra if you ya da a little istifadə olunur. Yaxşımı? Bunu yadda saxlayaq. Only few bu səhvdir. Silirsiz gedir. Only little səhvdir. Əgər siz only-dən sonra Onlydən sonra few-la, little istifadə edirsinizsə, arada article mütləq olmalıdır. Articles variant səhvdir. Məsələn, B variantı mən dağıda çıxaram. Baxın, little yazılıbdır. Only little yox, only little olmalıdır. B variantı getdi. Only lot of deyə bir şey yoxdur. Only most bunlar səhvdir uşaqlar. Yaxşımı? Yadda saxlayaq. Only lot of, only most. Onda C variantda getdi. Only few yox, only few olmalı. D variantda getdi. Qalır ay ilə E Elə isə y e variantı çıxmaq ola, yəni only match yalnız çox deyə bir şey yoxdur. Only match onla ümumiyyətlə istifadə olunur ya F yodu ya da onla istifadə olunur eyelid-dildi. Y e variantda çıxdım, qaldı bintə A variantı. Menindən sonra jəm sim gəlir, programs jəm-dədir. Baxıram nəyə? Tərcümə eləməliyəm. There are many educational programs on TV. Tez də çoxlu təhsil proqramları var, yəni təhsilə bağlı proqramlar var. But amma I prefer to watch only a few of them. Amma mən yalnız onların bir neçəsini izləməyi üstün tuturam. Uşaqlar, burdakı baxın, nəyə görə mən FU yazdım? Burdakı Zm-nə əvəz eliyibdi. Zm əvəz eliyibdi educational programsı. Təhsilə bağlı proqramları. Proqramlar cəmldə olduğu üçün deməli burada cəmlik bildirən bir ifadə var. FU-dan sonra da cəm simgədir. A-nı gətirib yazdım. FU. Only FU a few-ya bərabərdir, azlıq bildirir. Televizorda çoxlu təhlilanmalı proqramlar var, amma mən onların yalnız bir neçəsini izləməyi üstün tuturam. Mhm. Belə, cavab oldu bu variant. Bu uşaqlar demək ki, qrammatika ilə bağlı və əsasən söz ehtiyatla bağlı olan qapalı suallardır. İndi isə mətnin sualları ilə, mətnlə mətnin sualları ilə tanış edəcəm. Mətnin də ümumiyyətlə söhbət nədən gedir, mətnlə bağlı ə qısacası nə bilməliyik. Ə, deməli, baxın. Ümumiyyətlə söhbət ondan gedir ki, məsələn, bir-bir gəlin tərcümə eləyək. Bir-bir gəlin tərcümə eləyək. Məsələn, birinci variantda, baxın, birinci hissədə deyir ki, During the middle a uh, middle age, doctors considered themselves to be primarily observers of patients. Orta əsrlərdə həkimlər özləri həkimlər özlərini xəstələrin müşahidəçisi hesab edirdilər. Xəstələri müşahidəçi kimi hesab edirdilər. For them surgery was a manual task, something a barber should do. Surgery was a manual task, something a barber should do. Onlar üçün əməliyyat adi bir iş idi. Yəni əsas bir iş idi, sadə bir iş idi. Və bərbərlərin -bər etmiş, yəni, bər etmiş olduğu bir iş idi. Yəni bərbərlərin etmiş olduğu bir iş olmalı idi. One common medical treatment during the Middle Ages was the use of leeches to remove bad blood from the people. Orta əsrlərdə yayılmış tibbi müalicələrdən biri insanlardan, eee, qan çıxarmaq üçün. İnsanlardan qan çıxarmaq üçün zəlilərdən istifadə etmək idi, uşaqlar zəllilər vasitəsi ilə zərlərin istifadə etməklə insanların qanını çıxarmaq idi. Yəni sov sorov çıxarmaq idi. Burada lit həm zəllimə mənasına gəlir, həm də litsin bu müasir dövrdə yayılan bir müalicə usulu var, hacamatdırlar. Onda da yəni tərcüməsində kimi istifadə eləmək olar. Doctors thought ze blood letting was good for many illness. Taxtimlər bu ə, qan axmanın, yəni bu Zəli vasitəsi ilə qan çıxarmanın çox xəstəliklərə müalicəsi kimi göstəriləşdirilər yəni, ki, bu çox xəstəliklərin müalicəsində istifadə oluna bilər. An unfortunate many plagues spread throughout Europe at, at that time. Əsas məsələ odur ki, o dövrdə Avropada, yəni çoxsaylı bəlalar yayılırdı. Doctors couldn't cure these diseases and one quarter of the population of the Europe died. Həkimlər bu xəstəlikləri təbii ki, müalicə edə bilmədilər və Avropa əhalisinin demək olar ki, dörddə biri ə öldü dünyasını dəyişdi. It did help that. Eh uh, in the middle age many people believe that bathing could be fatal. Təbii ki, bu da kömək eləmədi və orta əsrlərdə ə, insanlar bir çoxu inanırdılar ki, hətta çimək belə insan ölümcül ola bilər. Çimək belə ölümcül xəstəliyə gətirib çıxara bilər. It was uncommon for people to bathe just was a year. Orta dövrlərdə Ə, belə insanların yəni ildə bir dəfə çiməsməsi də təbii ki qeyri-adi değildi ki onlar ölməkdən və ya xəstələnməkdən qorxurdular. Daha sonra ə, after the invention of the printing press in the mid 15th century books on hills and medicine became available. 15-ci əsr ortalarında yəni çap aparatları falan buna mətbəə deyillər. İxtira edildikdən sonra sağlamlıq və tibblə bağlı kitablar ortaya çıxdı. Leonardo da Vinci's drawings of the human body including all these muscles helped muscled helps a doctor tremendously. Leonardo da Vinci'nin insan bədəninin o cümlədən əzələlərinin təsvirləri həkimlərə çox işdə kömək etdi. Understanding the human body helped doctors treat uh, sicknesses of ill people and to make them feel better. Deyir insan bədənini başa düşmək, həkimlərə xəstə insanların xəstəliklərini müalicə etməyi və onları daha da yaxşılaşdırmaqı, yəni xəstəlikləri daha da yaxşılaşdırmaq. O zaman burdakı ZEM nəyə əvəz elədi? Xəstəlikləri. Deyir insan bədənini başa düşməkdir. İnsan bədənini başa düşmək həkimlərə xəstə insanların xəstəliklərini sağaltmağa, müalicə etməyə və onları, yəni xəstəlikləri daha da yaxşılaşdırmağa kömək etdi. Burdakı ZEM də xəstəliklərə əvəz eləyibdi. In the 19th and 20th centuries, many remarkable discoveries were made in medicine. 19-cu və 20-ci əsrlərdə bir çox görkəmli əlamətlər kəşf edildi. These discoveries saved the lives of millions of people around the world. Bu, bu kəşflər ə, dünya ətrafındakı milyonlarla insanların həyatını xilas etdi. Great advances in the technology of medicine continue to be made. Tibb texnologiyasında belə deyək, ə, hələ də irəlləyişlər davam edir. Today doctors can save people's lives by giving them a new heart or a new kidney. Bu gün də həkimlər deyir, insanlara təzə ürək və ya böyrək verməklə onların həyatını xilas edirlər. Hospitals now. Hospitals now have large computers and machines that help doctors diagnose medical problems. Bu gün də xəstəxanalarda deyir, insanlara tibbi problemlərlə bağlı diaqnoz qoymağa həkimlərə həkimlərə, həkimlərə ə diaqnoz qoymaqda kömək edən çox geniş kompüterlər və avadanlıqlar var. Also, э modern medicine is making many new treatments possible. Doctors are learning that some of the old ways are useful too. Düzdür, məsələn baxmayaraq ki, müasir tibb yeni müalicə üsulları ilə gündən-gündən inkişaf edir, amma həkimlər hələ də bəzi köhnə yolların, yəni köhnə metodların fayda ola biləcəyini düşünürlər. For example, Məsələn, um, doctors are now paying more attention to the connection between diet and health. Uh, in, həkimlər deyir, indinin özündə də deyir, dietlə sağlamlıq arasındakı uh, fərqə deyil, əlaqəyə diqqət yetirirlər. Even the leech has found a place in modern medicine. Hətta deyir, uh, zəliylə müalicə, yəni zəliylə qan alma da deyir, müasir tibb də öz yerini tapıbdı. In certain kinds of surgery the test surgeons are using liths to prevent a patient's arteries from getting plugged up. Eee belə deyək ki müəyyən bir dövrlərdə, yəni əməliyyatın müəyyən dövrlərində cərrahlar həmin bu zəllərdən istifadə etməklə deyir, xəstənin il arteriya təzyiqinin, yəni arteriyasının, yəni damarla bağlı olan problemlərinin nə iləmasına, qalxmasına və ya da orada problemin yaranmasına engel oldular həmin bu zəllərdən istifadə etməklə. Some people believe that nature has all of the cures for human problems. Bəzi insanlar inanırlar ki, təbiətin deyir, bütün insanlıq, insanlıq problemlərinin ə, insanlıq problemlərinə bağlı təbiətin bütün növ əlaqələri var. Yəni bütün növ müalicə üsulu var. Some people believe that nature has all of the cures for human problems. Others believe that technology is more helpful. Bəzi insanlar inanırlar ki, təbiətin deyir, bütün xəstəliklərin bağlı hər bir müalicə üsulu var və başqaları inanırlar ki, texnologi, texnologiya daha köməkçidir. It just it just might be that. Bu ola bilər. Together tradition and technology will help people everywhere live better and healthier lives. Biz deyirik ki, adətənənə və texnologiya birlikdə insanlara daha yaxşı həyat yaşamağa, daha yaxşı və daha sağlam həyat yaşamağa kömək eləyəcək ə bir-bir variantlara baxıram. Uşaqlar, to treat, to treat müalicə etməkdir, uşaqlar. Müalicə etmək. Give medical care or attention to try to heal, to cure. Dəki insanlarə tibbi qayğı göstərmək və ya diqqət göstərmək və yaxud onların sağalması üçün müalicəsi üçün çalışmaq. B variantı. 17-ci sualda məndən sə fikirləri istəyir uşaqlar. Sə fikirlər nədir? Baxın, Leonardo da Vinci's drawings on the human body helped doctors very little. Dəki Leonardo da Vinci in deyir, insan bədəni ilə bağlı çəkdikdiyi əsərlər, dilə şəkillər daha doğrusu, əl işləri deyir, həkimlərə çox az kömək etdi. Əksinə, çox kömək edirdi. Orda yazmışlar ki, orada var idi ki, yəni həkimlər ona çox istifadə edib, müxtəlif xəstəlikləri müalicədə bilirdilər. Deməli, bir səhv variantı eləməyəndə də şərtdə fikirlə choose the wrong statements deyir. Səhv variant isə bir səhvdir, bir OK-dir. Some old ways of treatment are still useful. Bəzi müalicə üsulları yolları hələ də faydalıdır. Bəli, faydalıdır. Yəni orada belə bir cümlə var idi ki, bir neçə bəzi köhnə müalicə üsulları hələ də faydalıdır. Bəli, məsələn, leech zəli müalicə üsulu. Bu düzdür, amma mənə səhfləri istəyir. Surgeons are using leech in modern life too. Cərrəhlar hələ də müasir həyatda zəldən istifadə edirlər. Bəli, istifadə edirlər, düzdür. Hətta orada yazmışdı. Uh, they are using liches uh, for the arteria arteriyanla bağlı problemlərdə nə ilə istifadə eddilər lichesdən istifadə eddilər üçdə düzdür amma məndə səhv istəyir all people believed that nature has all of the cures uh, for human problems bütün insana inandığı ki bütün uh, insanlıq problemlərinin bütün həlli yolları yəni təbiətdədir Amma bütün insanlar buna inanmırdılar. Orda baxsa sonra some people believe that. Bəzi insanlar inanırlar, hamısı yox. Deməli 4 də səhvdir, amma məndən səhv istəyir, çünki 4-ü gətirib götürdüm. 1 4 od olur A variantı. 18-ci sualda məddədən əsasən düzgün fikirləri seçməyimizi istəyir. Transplantations made by doctor can save people's life. Transplant transplantasiya, yəni orqan köçürmə deyir. Həkimlər tərəfindən orqan köçürmə insanların həyatını xilas edir. Bəli, bir düzdür. In the middle age many people in the Europe believed that bacon could be deadly. E, orta orta əsrlərdə Avropada çoxlu insanlar inanırdılar ki, e, çimmək belə deyək ki, ölümcül xəstəlik ola bilər, yəni xəstəliyə səbəb ola bilər. Bəli, bu da düzdür, cavab oldu 12. 3 də Understand the human body hardly helped doctor street illnesses. İnsan bədənində başa düşmək demək olar ki, həkimlərə kömək etmədi, xəstəliklərdə əksinə kömək etdi. Yəni insan bədənini anlamaq, başa düşmək Leonardo Da Vinci əsərlər çəkmişdi. O əsərlərlə həkimlər insan bədənini ə, canlı necə idilər, gördülər və onun üzərində xəstəlikləri müalicə edilirdi. Amma burada dedik ki, müalicə eləməyibdi. Yəni hardlı inkarlıq bir dən bir ifadə. Təbii ki, üçsəbdir. İnsan people used to bathe to relieve some pains in Europe in middle, middle ages. Orta əsrlərdə Avropada bəzi insanlar nə edirdilər? E, Vannadan e, duşdan istifadə edirlər xəstəlikləri, bəzi ağla yığılışmək üçün. Təbii ki, belə şey də orada deyilməli, dörddə səhvdir. Cavab olub 1 2 E variantı. 19-cu sualda. Orda "sickness" sözü nəyə bəzədir uşaqlar? E, Sickness, yəni xəstəlikləri. Baxın mətninə qayıdıram. Mətində deyirəm ki, understanding the human body health doctors treat sickness of ill people insan bədənini başa düşmək həkim həkimlərə xəstə insanların xəstəliklərini müalicə etməyə və onları yəni xəstəlikləri daha da sağaltmağa kömək etdi daha da yaxşılaşdırmağa kömək etdi burdakı z xəstəliklərə əvəz eləyibdi deməli cavab olur e variantı 23 sualda mətnlə haqqındadır. Mətn uşaqlar, e, orada söhbət biraz zəldən də gedir. Söhbət texnologiyanın inkişafına gedir. Yəni köhnə dövrlərdənə gedir. Medicine from list to technology. Zəlidən, yəni e, qan çıxarmadan texnologiyaya qədər olan bir tip. A-da common medical treatments during the Middle Ages, orta əsrlərdə olan müasir e, tibbi müalicə üsulları. Yox. Orda müalicə usullarının ümiyyətlə düzdür, söhbət gedir, amma təkcə orta əsrlərdə olan yox, axı, müasir dövrdəkilərdən də gedir. B variantında ən dəyərli ixtirarlar. Yox. C variantında kompüterlərin və, av və avadanlıqların tibbi müalicələrdə rolu. Yox. E variantında 19-20-ci əsrlərdə tibb. Təkcə 19-20-ci əsrlərlə söhbət getmirdi. D variantı, yəni, ə, zəlidən belə deyək, qan çıxarmadan texnologiyada olan bir tip. Uşaqlar mətnə bağlı olan suallar idi. Keçə indi açıq tipi test tapşırıqlarına. 21-ci sualda e, baxıram nəyə? 21-ci sual uşaqlar qaydı şəbəciklərindən bağlı olan bir mövzudur. Qaydı şəbəcikləri. Mən də qaydı şəbəciklərində e, ümumiyyətlə belə bir qayda demişdim. Yəni bunu mütləq bilmək lazımdır. Baxın, əgər cümlədə fel üstəgəl tamamlıq üstəgəl fel varsa, fel tamamlıq fel Yəni 2 fel verib, 2 felin ortasına bir dənə tamamlıq veribdi. Varsa, siz qayıdış əvəzliklərini seçəndə həmin ortada gələn tamamlığa baxırsınız. Məsələn, baxın, ask burada feldir, my cousin tamamlıqdır, to settle feldir. Fel, fail, tamamlıq, fel. Ortada gələn tamamlıq my cousin, düzdürmü? Kuzen xanım da ola bilər, ola bilər. Kuzen oğlan da ola bilər. Sabir deyir ki, soruş mənim kuzeyimdən bu problemi, mənim kuzeyimdən bu problemin özün həll etməyini xahiş elə. Mənim kuzenim özü bu problemi həll etsin. My cousin himself də ola bilər, herself də ola bilər. Siz gördünüz ki, cümlədə fel tamamlıq fel var. Həmişə qaydış əvəzini seçəndə ortada gələn tamamlığa baxırıq. Məsələn, burada him olsa himself yazazdı idi. Her olsa herself yazazdı idi. Me olsa myself yazazdı idi, uşaqlar. Fel tamamlıq feldir, həmişə ortada gələn tamamlığa baxırıq himself, kuzen, xanım e, da ola bilər, oğlan da ola bilər. Himself, herself. Cavab olur 24. 22-ci sual. 22-ci sualda biz birinci nəyi bilməliyik? Uşaqlar, cattle malqara. Həmişə cəmdə olan isimdir. Həmişə cəmdə olan isim. Ula istisnaları öyrənmək lazımdır. Baxın, Paul try-dır. Cattle-dır. Claire-dir. Sonra goods-dır, mal-mtə, people-dır. E, bunlar həmsə Bunlar hamısı necə silmələrdi? Həmişə cəmdə olan isimlərdir və yaxud da steersdir. Bunları əzbəlmək lazımdır uşaqlar. Mütləq şək gentrydir. Həmişə cəmdə olan isimlərdir. Əgər cattle cəm isimləsə, birincisi mən 4-ü çıxaram. Nəyə görə? Cəm ismin qabağında artikl olmaz. 4 getdi. 6-cı variantdır uşaqlar. Yadda saxlayaq ki, baxın bu qayda soya da aiddir. Bu qayda tuya da aiddir. Əgər siz so'dan tu'dan sonra isim yazmaq istəyirsinizsə So'dan, too'dan sonra isim yazmaq istəsə, qabağında mütləq 4 dənə sözdən biri olmalıdır. Many, few, much, little. So'dan, too'dan sonra siz isim yazmaq istəsə, bu 4 dənə sözün işlənməsi şərtdir. Bu 4 dənə sözdən sonra isim gəlir. Bu 4 dənə sözdən biri yoxdursa, isim də yoxdur. İsim söhbətdə yoxdur. Məsələn, so many people, belə çoxlu insanlar. Too much information, olduqca çox məlumat. Amma baxıram ki, soqdan sonra bu 4 dənə sözdən biri yoxdur. Deməli, isim də gəlməməlidir. 6-cı variant da səhvdir. Sonra baxıram nəyə? E, saçdan sonra gəl cəm isim gələ bilər. Saçdan sonra ürəyi və isim yaza bilərsiz. Kettle də həmişə cəmdə olan isimdir və saçdan sonra həmişə isim gəlir, uşaqlar. Saçdan sonra isim yoxdursa, o variant səhvdir. Amma burada saçdan sonra isim var. 5 Beş okeydir, 5də problem yoxdur. İkinci variantda lots of'dan sonra sonra de gelebilir, sayla bilmeyesinde gelebilir. A lot of lots of'du. du, şeydi. Jam isim ya da sayla bilmeyesim. Cattle da cemde olan isimdi. İki de okeydi. iki de de problem Sonra ben belə bir qayda demiştim yadınızda atsa. Eğer siz gördünüz ki arda, arda 3-4 tane isim gelir. Yani ismi birləşmələr var, söz birləşmələri var. Siz həmişə hansı ismə baxırsınız? Sonuncu ismə baxırsınız. Məsələn, burada baxıram ki, yazılıb ki, cattle market. Cattle market malqara ə, belə deyək də de, mağazini. Belə ard-arda isimlər gəlirsə, həmişə sonuncu ismə baxın, şuğurlar. Sonuncu isim market necə isimdir? Sayıla bilən tək. Sayıla bilən tək inqabında olmalıdı, artikl olmalıdı. A cattle market. Okaydir. Uşaqlar bunu silər ki, ay mənim cəm ismin qabağında artikl olmaz. Ola bilər. O artikl cəm ismin artiklı deyil. Özündən sonra gələn sayıla bilən tək ismin artiklıdır. Həmişə belə ard-arda ifadələr gələndə sonuncu ismə baxın. Məsələn, baxın yazıram ki, silk clothes shop. İpək paltarlar mağazası. Shop necədir? <coughs> sayıla bilən təkdə. Sayıla bilən təkin qabağında nə olmalıdı? Artikl. Getib artikl ən başa yazdım. It's a closed shop. Six sayı bilməyəndə closed cəm isimdir. Buların dəhli yoxdur. Həmişə ən sonuncu ismə baxın. Burada məsələn e cattle e cattle olsa mən sizdən razıyam, səhvdir. Amma söhbət orada cattle-dan getmir axı, sonuncu isimdən gedir. Market də sayılabilən tək olduğu üçün article-dır. Gətirib yazmalıyam. 3 də düzdür, 3 də da problem yoxdur. 2 3 5. 1-də də uşaqlar saçdan sonra eltof istifadə olunur. Bəli, düzdür. Saçdan sonra eltof istifadə olunan da cəm isimdə gələ bilər, sayıla bilməyəsində gələ bilər. <coughs> Üzr istəyirəm. Burada da cəm simgə gəltdi. Baxın, belə çoxlu malqara fermaları. Slaughter of cattle farms. Okaydir, problem yoxdur. Bu da düzdür. B 2 3 5. Hər bir variant düzdür uşaqlar. Yaxşı. Bu ilə bağlı bu qədər. Keçirik 23-cü suala. Yaxşı. 23-cü sualdır uşaqlar. Baxıram ki, əvəzlik mövzusuna bağlı olan bir sualdır. 1-ci nöqtədən sonra, ümumiyyətlə nöqtədən sonra isim var, düzdürmü? Nöqtədən sonra isim varsa, deməli mən əvəzlik seçməyəcəyəm ki, özündən sonra isim gəlsin. Məsələn, iç azır yaza bilmərəm. Çünki iç azırdan və one anotherdan sonra isim gəlmir uşaqlar. Üstəgəl isim səhvdir. Gördüysə dərhal səhv edirsiniz, gedir. Mən burada bilis edirəm daha sonra theirs müstəqil formadır. Yiyəlik əvəzlinin müstəqil formasıdır. Müstəqil formadı my'd, your's, his'd, her's, our's'd. Bunlardan sonra ism gəlmir. 5-ə də çıxdım. Normalda each, each and one, one after ism gəlməyir, amma bunların yiyəlik halı var. Apostrof s versiyası var. Apostrof s versiyasına ism yaza bilərsiz. Məsələn, each other apostrophe s one another tapastrof s üstə gəl isim düzdür okeydir. Çünki iyyarikal həmişə özündən sonra nə tələb edir uşaqlar? İyyarikal həmişə özündən sonra isim tələb edir. Ona görə 2-ni gətirib yaza bilərəm. Niyə siz birib digərinizin fikrinə hörmət eləmirsiniz? Bir-birinizin fikrinə hörmət eləmirsiniz. 2-ni gətirib yazdıq. He is məndə həmçinin aslı formadır. My your his our their. Aslı formadan sonra isim gəlir. Niyə siz onun fikrinə hörmət onun fikirlərinə hörmət eləmirsiniz? 3-ü də gətirib yazıram. 2-ni gətirib yazdım gətirib yazdım. Bir də uşaqla normalda, baxın bu mənimlə təmizliyim. Bu qeydləri apararsınız, yəni ki, faydalı olar deyə düşünürəm sizə. Normalda baxın, azersdə azersdə S apostrof. De azersdə Əsas pastor bir də els istə uşaqlar. Bunların yiyəlik halı var. Yiyəlik halı versiyasını gördüysə isim yaza bilərsən. Normalda azırsdı yiyəlik hal olmadan, the azırsdı yiyəlik hal olmadan və yaxud da elsdən sonra isim gəlmir. Amma bunlara bir də yiyəlik hal artıranda, apostrof artıranda və yaxud da apostrof s. Birincisi belə deyim, azırsdan the azırsın ancaq s apostrof versiyası var. Elsın da apostrof s versiyası var. Bunlardan sonra isim gələ bilər. Esa apostrof versiyasında və yaxud da apostrof s versiyasında ona görə 4-də gətirib yazdım. Burada bir dənə apostrof var, görürsüz. Baxın burada. 2 3 4. Buna diqqət eləmək lazımdır. Cavab oldu 2 3 4. Sonra 24-cü sual. 24-cü sual, şolar, şey mübtəda xəbər ə, uzlaşması ilə bağlı olan bir sualdır. Hı -hı. Baxırıq nəyə? Birincisi nəyi bilməliyik? Baxın, who burada nisbə əvəzlikdir. Nisbə əvəzliyi dən sonra gələn xəbər nisbə əvəzliyi dən əvvəl işlənən isminə aiddir. Workers cəmdə olduğu üçün burdakı xəbər də cəm olmalıdır. Amma cümlənin əsas xəbəri uşaqlar, was. Cümlədə ən başda gələn uzlaşmalıdır. Each of the workers who were late for the meeting was fined. İşə gecikən bunu belə deyək də işə gecikən işçilər. İşə nə qədər işçi gecikib? Şoğlar, çoxlu işçi gecikib, düzdürmü? İşə gecikən işçilər. İşçilər kim ki işə gecikibdi? Lərdən biri cəzalandırıldı, hər biri cəzalandırıldı. Siz həmişə bu tipli cümlələrdə nəyinizsiz? Baxın, hu nisbə əvəzlikdir. Nisbə əvəzən sonra gələn xəbərinə əvvəlgənə ismi uzlaşırsınız. Amma cümlənin əsas xəbərini Ən başdakı hissəyə görə götürsüz. İchovun xəbəri necə olmalı? Təkdə. Vozyedov xəbəri təkdə vermişəm. Çünki bir də mənaıya fikir verin. İşə gecikən işçilərdən işənə işçi gecikmiş 5 nəfər. Hər biri cəzalandırıldı. Yəni biri söhbət birindən gedir. Məsələn bunu belə yazıram, bax. One of the players. One of the players. Who are playing football was injured injured futbol oynayan oyunculardan biri zədələndi uşaq futbolu nə qədər oyunçu oynayır 11 nəfər oynayır da düzdürmü who nisbət əvəzdikdə nisbət əvəsdən sonra gələn xəbər nisbət əvəsdən əvvəllə işlənən sözün əsasıdır players cəm olduğu üçün are yadıb xəbəri cəmdə vermişlər oynayan oyunçular bəs zədələnən kimdir Zedelenen sadece onlardan biri. One of'a göre haberi tekdi yazdım. Boz yazdım haberi tekdi. Burada yani bir de problem yoktu. Bir düzdü. İki de. Hem şey yadda saklayın ki. Bakın buranın bir dersler gelsin. Hem yazdım burada. E heard of'tu. Bakın e heard of. E heard, heard of. The variety of. The variety of. E heard of bir sürü demekti. The variety of. the collection of the collection of ya da the number of the collection of xəttə görə üzr istəyirəm the number of bunların xəbəri həmişə təkdə olur uşaqlar bunların xəbəri təkdə olur a herd of to the herd of da xəbər necə olmalı təkdə izadıb xəbəri təkdə vermişəm 2 də okeydir problem yoxdur inəklərin deyir inək sürüsü çayın ətrafında deyindir otluyor 3də. A proportion of. A proportion of-un qaydası necədir? Baxın, quantifiers mövzusunda sonda PDF-də var. A proportion of-dan sonra cəm isim gələndə xəbər cəmdə olur. Sahilə bilmə isim gəldik xəbər təkdə olur. Cəm isim, cəm xəbər, sahilə bilmə isim, tək xəbər. He is. 3-cü şəxsin təkində felin sonuna s artırmışam. Amma felin sonuna s o bğa artıraram ki, əgər mübtəda təkdə olsa, mübtəda cəmdə də axı. Çünki a proportion ofdan sonra cəm isim gələndə xəbər cəmdə olur, sayılabilməyən isim gəldə xəbər təkdə olur. Ümumiyyətlə 2 dənə ifadə var. Daha doğrusu 3 dənə. Onları yazıram bura. Çox xahiş edirəm qeyd edirsiniz. 2018-in qəbulunda bu oflu ifadələrdən istifadə etmişdilər. Baxın, bir a proportion of-dur. Bir a quantity of-dur. Bir a quantity of-dur. Bir də ki bidəki evvariativdir. Bu üçdə nə ifadədə şualar. Bu üçdə nə ifadədə. Cəm isim gələndə cəm xəbər olur. Yazıram cəm isim. Cəm xəbər. Sayıl meyisib tək xəbər. Sayılmayan xəbər təkdə. Burada da e proportionaldan sonra cəm isim gəlib xəbər cəmdə olmalıdı amma xəbəri təkdə yaz 4-də də, də of ifadədən əvvəl necədir collections cəmdə. Of ifadədən əvvəl cəmdədirsə, cümlənin xəbər də cəmdə olmaqdır. Şəkillərin iki kolleksiyası. Söhbət iki kolleksiyadan gedir. Vahiddən çoxdursa xəbər cəmләнməlidir. Voz yox, belə olmalıdı. Cavab oldu 1, 2. Yaxşı. 25-ci sualda. Eee, definitionla bağlı bir sualdır. Şu qolar. Bu definitionlar hər il Demək olar ki, magistr qəbul imtahanına düşür. Controversy mübahisəli, yəni mübahisə doğuran bir məsələyə deyirlər. Baxın, out of disagreement or agreement about something, usually because it affects or is dan oxuyum baxım nə yazılıb. is important to many people. Deyir ki, çox insanlara təsir edən və çox insanlara vacib olan, adətən vacib olan bir məsələ ilə bağlı çoxlu şəkildə narazılıq və ya mübahisə bu mübahisə doğuran demək, yəni mübahisəyə səbəb olan birə gedir b. Bir. Heritage şuraqda is. Yəni nəsil, irs, irsdən irs irsə keçən bir şeyə. Baxın, features belonging to the culture of a particular society, such as tradition, language, müəmmbirdi. Xüsusi bir ə, cəmiyyətə, cəmiyyətin mədəniyyətindən məxsus olan bir cəhət, bir xüsusiyyət, bir irs. Yəni hər bir cəmiyyətin özünün bir xüsusi irsi olur c. Entire də uşaqlar tam, bütöv deməkdir. Tam, bütöv. I read entire book. Bütöv bir kitab oxudum. Kitabı yəni tam şəkildə oxudum. Whole bütöv, complete tamamlama. 3-ə də olur E variantı. 1-ə B, 2-yə C, 3-ə də E. Eee Belə uşaqlar, yəni bu mövzu sınağı birin izahıdır. Yəni çalışdım ətraflı şəkildə sizə izah verim. Nə sualınız oldu? YouTube kanalımda videonun şərh bölməsində yaza bilərsiniz. İnşallah cavablandıracam. Sağ olun. Növbəti izlələrdə görüşənədək.